Hər vaxtınız xeyir olsun, gənc sənverlişinin daimi tamaşaçıları. Bayramımız mübarək, qələbəmiz mübarək, bütövlüyümüz mübarək, özümüzə qayıdışımız mübarək. Biz 30 ilə yaxındır ki, Qarabağsız idik. Amma Qarabağdan ayrı düşsək də, bu illər ərzində Qarabağı unutmadıq. Yuxularımızda gördük. Qarabağa dönüşümüzlə bağlı xəyallar etdik. Bəlkə də Qarabağ bizdən biraz inciyib, ondan ayrı düşdüyümüz üçün. Qaydacıyıq və qaydışımızla çox şey dəyişəcəyik. Sevgimizlə yenidən Qarabağımızın könlünü alacaq. Yeniliklərlə Qarabağımızın könlünü alacaq. Və bu qaydış tamamilə fərqli bir qaydış olacaq. Və ən önəmli məqamlardan biri ondan ibarətdir ki, bu qaydışda gənclərin müstəsna rolu olacaq. Və gənclər bacardıqları qədər çox kreativ, fərqli, yaradıcı fikirləri ilə, ideyaları ilə Qarabağa qayıtmalıdırlar. Və artıq bilirik ki, bir çox gənclər dönüşlə bağlı, Qarabağa qaydışla bağlı bir sıra layihələri də həyata keçirməyə başlayıblar. Və bugün biz studiyamıza startapçıları dəvət etmişik. Startapçılar əslində kimlərdir? Və startapçıların bugünkü problemləri və startapçılar Qarabağa qayıdarkən nələr edəcəklər? Bu barədə danışacaq studiyamızın qonaqları ilə birgə. Elə isə sözü verək qonaqlarımıza. Taxıt Ağızadə Asan Xidmətinin İnnovasiyalar Mərkəzinin rəhbəri, xoş gəlmişsiniz. Cəlal Rəhimov, startapçı. Xoş gəlmişsiniz. Nigar Bayımova, Britaniya Şurasının Azərbaycan üzrə direktor müavini. Xoş gəlmişsiniz. Və Cəmal Ağayev, Barama İnnovasiya və Sahibkarlıq Mərkəzinin regional layihələr üzrə koordinatoru. Xoş gəlmişsiniz. Və studiyamızda kifayət qədər maraqlı, fərqli startapçılar var və veriliş boyunca təbii ki, biz startapçıların hər birindən xahiş edəcəyik ki, öz layihələri haqqında bizə qısaca da olsa məlumat versinlər. Digər xanım, sizdən başlamaq istəyirəm. Ümumiyyətlə, tamaşaçılarımıza, cəmiyyətimizə aydın olsun deyə, yəni mən bunu biraz zarafatla da deyə bilərəm. Mən startapçılarla bağlı məlumat toplayanda, hətta bir neçə nəfər startapçı ilə standapçını səhv salırdı. Əfsuslar olsun ki, yəni hələ də cəmiyyətimizdə startapçının kim olduğunu və startapçının nə ilə məşğul olduğunu bilməyən insanlarımız var. Birinci ondan başlayaq ki, startapçılar kimlərdir və startapçı nə ilə məşğuldur? Təşəkkür edirəm. Sizin bu günkü mövzu ilə bağlı mən çox fəxirlə British Council Azərbaycanın həyata keçirdiyi Creative Spark layihəsini qeyd etmək istəyərdim. Ona görə ki, bu ilk dəfədir ki, biz Azərbaycanda sırf startapçılar, gəncləri dəstəkləyən kreativ layihələr, kreativ incəsənət layihəsi üzrə iş başladıq və bu layihədə biz nə etdik? Biz bilirsiniz ki, hər şey təhsildən başlayır və ona görə də bizim əsas məqsədimiz ali təhsil ocaqlarında təhsil alan gənclərin innovativ ideyalara, texnologiyalara, sahibkarlıq yönümlü təhsilə marağını artırmaq idi. Və bunun üçün də biz çalışdıq ki, Böyük Britaniyanın, Birləşmiş Krallığın universitetlərindən, bilirsiniz ki, start-up deyəndə Böyük Britaniya və başqa ölkələr bir az irəlidə gedir və innovativ ideyalar artıq bir neçə ildə orada daha çox inkişaf edir. Biz çalışdıq ki, Birləşmiş Krallığın universitetləri ali təhsil ocaqlarını Azərbaycan ali təhsil ocaqlarından bir təmasa gətirək və onların arasında bu əməkdaşlığı elə quraq ki, bizim gənclər, bizim tələbələr təhsil alan dövrdə müasir ideyalara, innovasiyalara onların çıxışı artsın. Bunun üçün də əsas məqsəd, layihənin əsas məqsədi ali təhsil ocaqlarında Azərbaycanda sahibkarlıq mərkəzlərinin yaradılmasıdır. Aydın Nigar xanım, sadəcə siz mənim sualıma düzdür, siz daha çox öz qurumunuz haqqında danışdınız. Amma mənim sualım belə idi ki, startapçı kimdir əslində? Startapçı bu həm gənclər ola bilər, həm hər bir yaşda olan bir insan ola bilər, hansı ki, öz innovativ ideyasını
hansı bir layihə keçirir. Burada bizim studiyada çox gənclər var, hansı ki bizim layihədə iştirak edir. Onların gözəl ideyalar var, hansılar ki beynəlxalq müsabiqələrdə qalib gəliblər. Yəni məncə onlar bu suala daha məndən də yaxşı cavab verə bilərlər. Ona görə ki onlar sırf startap ideyasından sıfırdan, yəni ideyanı sıfırdan başlayırlar. Yəni bir növ belə demək olarsa, sən boş bir otaqda, sənə bir boş otaq verirlər və sən bu otaqda, boş bir otaqda xavriqələr yaradırsan, yenilik yaradırsan öz ideyalarınla. Və mənim əslində sualım Cəmal müəllimə də olacaq. Cəmal müəllim, Azərbaycan cəmiyyəti bu günlərim startapçılara nə qədər ciddi yanaşır? Buyurun. Ümumiyyətlə, startapçılar bugünkü günün və bugünkü dövrün əsas təminatçılarıdır. Və onlar istehlakçı və iqtisadiyyatı istehlakçı və istehsalçı dediyimiz iki yerə ki bölürük biz. Burada istehlakçı tərəf, istehsalçı tərəfdirlər. Və onlar düşünürlər, yeni ideyalar yaradırlar, yeni fikirlər yaradırlar və innovasiyalar yaradırlar. Bugün bizim 4 addımda eləyə bildiyimiz şeyi 2 addıma salmaq üçün hər hansısa bir həll fikirləşirlər. Yəni ümumilikdə fikirləri ilə ortalığa çıxmış insanlardır. Və bu insanlar sadəcə olaraq Azərbaycan toplumunda nə çox yaxşı qarşılanır, nə də çox pis qarşılanır. Yəni orta bir mərhələnin... Yəni hələ heç cür ortaq məxrəcə gələ bilməyiblər də, hə? Ortaq məxrəcin gələ bilmə məsələsi belədir. Çox sadə bir nüans və çox sadə misallarla istəyirəm bunu biraz izah eləyəm. Startapın inkişaf etməsi üçün toplumun düşüncə tərzi inkişaf etməlidir. Misal üçün, nümunə götürək, təqaüd alan insanlarımız, bizim yaşlı kütlə ki var, təqaüd alan insanlar, onlar hər təqaüdləri gələndə bankomatların önündə toplanırlar və maaşlarını, təqaüd maaşlarını oradan çıxardırlar. Halbuki o pul onların kartlarında qalmalıdır və onların ödəmələrdən istifadə etməlidirlər. Yəni, bu çox sadə bir nümunədir ki, bu tendensiya dəyişməyənə qədər startapların inkişaf tempi və startaplara yanaşmanın da dəyişməsi biraz çətindir. Mənə maraqlıdır. Sizcə nəyə görə, bax, siz deyirsiniz ki, Azərbaycan ictimaiyyəti nə tam qəbul eləyir, nə də tam qəbul eləmir? Yəni, problem nədən qaynaqlanır ki, bu startapçılar artıq özlərini ya tam qəbul olunmuş, ya qəbul olunmamış saya bilmirlər? Məsələ ondan ibarət ki, siz az öncə dediyiniz məsələ ki, var idi ki, startapçılar biraz tələsir. Əslində, tam tərsinədir, startapçılar yox, toplum biraz tələsir. Çünki startap, ümumi bir digər bir ənənəvi biznesindən müqayisə eləsək, startap həm ona nəzərən tez bir zamanda böyük məbləqlərə gəlib çata bilir və böyük, belə deyim, dəyəri gəlib çata bilir, milyardlarla dəyəri gəlib çata bilir. Amma həmçinin də bir tərəfdən baxanda da bu çox uzun müddət əmələ gəlir, başa gəlir. Bir startapın ərsəyə gəlməsi və onun tam müştəri qarşısına çıxması elə hallarda 1 il, 2 ili, 3 ili tapır. Ona görə də, misal üçün, dünyaca məşhur startaplar var ki, 6 il gəlir əldə eləmədən çalışıblar və 6 il sonra gəlir əldə eləmədən başlayıblar. Onda belə çıxır ki, cəmiyyət buna tam hazır deyil, hələ. Cəmiyyət sadəcə olaraq daha sürətli nəticə gözləyir. Tağım əlm, razısız mı? Bəzi hissələri ilə bəli, bəzi hissələri ilə deyərdim ki, cəmiyyət, düzdür, cəmiyyət hazır olmaq. Hansı hissələri ilə razısınız, hansı hissələri ilə razı deyirsiniz? Bir mənalı şəkildə startapın inkişaf eləməsi üçün orada bir komponent yoxdur, bir neçə komponent var ki, onlar inkişaf eləməlidir. Deyək ki, startapların daha yaxşı inkişaf eləməsi üçün mütəxəssislər olmalıdır ki, hansı ki o startaplarda həmin komandalarda iştirak eləyə bilsinlər. Öz vaxtlarını dəyər kimi qata bilsinlər. Yəni, mütəxəssis istiqamətləndirən insan, yoxsa o da mütləq o startapın içində olmalıdır? Hər bir halda, içində olmağı əlbəttə ki, mütləqdir ki, komanda şəklində bir startapı inkişaf elətdirə bilsinlər. Bugün Azərbaycanda startapa başlamanın dəyər məsələsi var, qiymət məsələsi çox bahadır. Çünki normalda hər hansı bir adam startapa başlayanda, biz gördüyümüz ənənəvi ABŞ deyək ki, İngiltərədə necədir, universitetdə müxtəlif tələbələr birləşirlər, mütəxəssislər birləşirlər, birlikdə bir layihəni aparırlar və müəyyən bir müddətdən sonra, inkişaf mərhələsindən sonra artıq investisiya cəlb edirlər. Bizdə hər hansı bir startapa başlanmaq üçün artıq müəyyən mütəxəssisləri tapıb, onlara ödənişlər eləyib, onlarla əmək haqqı müqabilində əməkdaşlıq eləyib. Bu startapı inkişaf elətdirməlisiniz və əlbəttə ki, bu bir startap üçün çox ağrılı bir şeydir. Müəyyən bir müddətə hamı bilir ki, startapın bir müəyyən inkişaf müddəti var ki, o müddətdə pul qazanmır, daha çox böyüməyə və marketingə pul xərcləyir və bu dönəmdə həm investisiya cəlb eləməyin, həm də ki, əmək haqqları verməyi
kifayət qədər bir ağrılı proses olur. Həm bu tərəfdə, həm də ki, deyərdim ki, Azərbaycanda belə deyə, investisiya və o startapa bayaq da vurğulandığı kimi o yanaşma tərzi dəyişməlidir ki, cəmiyyət buna ciddi bir iş kimi baxmalıdır. Yəni, hal-hazırda startup daha çox gənclərin, belə deyək də, universitet tələbələrinin məşğul ola biləcəyi hər hansı bir xəyali iş oxşuyur. Amma bu belə deyil. Yəni, bunu biz dünyadan da görmüşük ki, ciddi insanlar öz kariyerlarından ayrılırlar, öz startuplarını başlayırlar. Ümid bəlkə burada keçəcək. Maliyyə problemi var. Mən startupçılara sual vermək istəyirəm ki, bax, siz burada əyləşmisiniz və məni bir növ belə demək olarsa, çox maraqlandırır. Tağı müəllim deyir ki, cəmiyyət və Cəmal müəllim də bu sözü deyir. Cəmiyyət bugün həm startapçıları qəbul edir, həm qəbul eləmir. Yaxşı, problem nədədir ki, biz o qalan hissəni də qəbul olunmuşlar siyahısına daxil edək? Nədədir problem? Siz məsələn, hansı problemlə üzləşirdiniz? Buyurun, mikrofonu götürün, zəhmət olmazsa. Salam, mən Elnur Babayev, Seyfi layihəsinin həm təsisçiyəm, vəsabətlər üçün təhlükəsizlik belə deyək ki, hazırdır. Əslində, startaplar iki hissəyə bölünür də, software, proqramlaşdırma, mobil tətbiq, bir də cihazlar, hani hardware ingiliscə deyirlər. Məsəl üçün, hardware ümumiyyətlə sadəcə Azərbaycan yox, bütün dünyada çətin investisiya tapan startaplardandır. Çünki hardware-ə investisiya, investorlar risk kimi görürlər. Çünki mobil tətbiqdə problem olanda dəyişdirmək nəsə rahatdır, proqramı dəyişdirmək olar, amma hardware-də bütün bəzi proseslər başdan başlayacağı üçün çətindir. Məsəl üçün, məndə də hal-hazırda startup artıq 5-ci ilə olacaq. Investisiyaya əlaqədar, belə deyək də, bəzi problemlər var idi. İndi inşallah həll olmaq üzrədir. Necə həll edirsiniz o problemləri? Bax, mən o maraqlıdır. Əslində, belə deyək, Azərbaycanda yeni-yeni startuplara investisiya üçün, məsəl üçün, Azərbaycan İnnovasiyalar Agentliyi var. O artıq həm vergidən azad etmək üçün rezidentlik verir, həm də ki, uğurlu startuplara investisiya ayıra bilir. Düzdür, məndə hələ nəticə yoxdur, biz çünki hələ biznes plan təqdim eləmişik. Amma əsas problem ümumiyyətlə startuplarda investisiya məsələsidir, bəlli bir müddətdən sonra. Yəni, pul tapmaq, çünki təkcə müəllimlərin də qeyd elədiyi kimi, bəzi maaşların ödənməsi, marketingə pul ayrılması və s. bunlar mütləqdir, yəni startupın böyüməsi üçün, qlobala çıxması üçün və s. Aydındır. Sizlərdən hansı problemlərlə üzləşdiniz? Çünki əslində belə baxanda mənə fərz edək ki, mən bir şirkət sahibiyəm və startapçı gəlib öz layihəsini mənə təqdim edir. Mən riskə gedirəm axı. Mən riskə gedirəm. Mən nə qədər sizə güvənə bilərəm? Əvvəla söz verdiyiniz üçün təşəkkür edirəm. Mən Danex startapının həm təsisçisiyəm. Bu problem əslində Tağım əllim də bildirdiyi bir çox tərəflərini. Yəni, bizdə startaplar əsasən qurulanda problem başlayır. Çünki onların əsas qaynağı komandadan formalaşır. Komandalar çox vaxt eyni ixtisas sahibi insanlarla formalaşır. Məsələn, sırf iqtisadçılardan və yaxud da sırf developerlardan, yəni proqramistlərdən ibarət komandalar yığılır. Burada müxtəlif ixtisaslarda gəlmiş şəxslərlə komandalar yığılsa daha inandırıcı komandalar ortaya çıxar və onların ortaya qoyduğu startup da daha inandırıcı olar. Ki, biraz da bizdə startapçılar daha çox investisiya tələsirlər. Yəni, sırf investorlarda problem deyil, bizim startapçılarda da problem var. MVP mərhələsində belə çatmadı. Yəni, minimum bir məhsul belə olmadan investisiya cəlb eləməyə çalışırlar. Bu da qarşı tərəfi artıq, belə deyim, inandıra bilmir. Yəni, bir şirkət sahibi bu startapa yatırım eləmək istəmir, çünki o ortaya hər hansı bir nəticə qoymayıb. Yəni, müəyyən bir müddət sonra bu startapı təqdim edəsələr, məncə investorları inandırıb onlardan hər hansı bir maliyyə cəlb eləyə bilərlər. Cəmal əlim, mənə elə gəlir ki, bizim startapçıların ən böyük problemlərindən biri inandırmaq bacarığıdır. Əslində, bu ən aktual problemdir. Nəyə görə? Çünki startaplar, mən demək olar, hər həftə startapçılarla və startap sahibləri ilə görüşürəm və startapda birinci qayda və birinci atılmalı olan addım güvən yaratmaqdır. Məsələ, və ilk satışınız, sizin artıq ortada məhsulunuz yoxdur hələ ki, heç nəyiniz yoxdur. Amma siz ilk satışı, ilk müştəriniz sizin potensial komanda yoldaşınızdır. Biz həmişə deyirik ki, startapçılar birinci ətrafında ona faydalı ola biləcək insanları tapmalıdır həmin o sahədə və onu inandırmalıdır ki, bax, mənimla ideyam var və biz bunu bölüşə bilərik. Burada ən önəmli faktor komanda roldur və komanda oyunudur ki, ilk başdan səhmi də bölüşdürməyə danışmadılar. Biz biraz toplum olaraq pul məsələlərini danışmağı çox da sevmirik. Mən sayısız komandalar tanıyıram Azərbaycanda ki, bu məsələni öncədən danışmadığına görə pul məsələsi gəldiyi zaman ortada illər keçib, hətta il keçib, illər keçib, aylar keçib,
pul məsələsinə gələndə artıq komandalar başlayır dağılmağı. Çünki başdan pay bölgüsünü doğru aparmayıblar. Hardasa cəmiyyətin qəbul eləməməyində də əsas var. Biz bilirik ki, Silikon Vadisi ümumiyyətlə startupın vətəni sayılır. Və orada bir çox startupçılar öz arzularını gerçəkləşdiriblər. Amma arzuları məhv olan, yoxa çıxan və arzuları gerçəkləşməyən startupçılar da olub təbii ki orada. Hətta bəzən Silikon Vadisini arzuların qəbrəstanlığı da adlandırırlar. Müsbət məna tərəfi varsa, mənfi tərəfi də var. Amma bizim bir azərbaycanlımız var ki, Cəmil İslamov, məhz o öz startupını gerçəkləşdirə bilib və mən bildiyimə görə Cəmil hal-hazırda Skype bağlantısında olmalıdır bizimlə. Cəmil müəllim, hər vaxtınız xeyir olsun. Salam, hoş gördük. Necəsiz? Çox sağ olun, siz necəsiz? Çox sağ olun. Cəmil müəllim, birinci növbədə mənə qısaca öz startupınız haqqında danışardınız ki, siz neylədiniz? Nə cür bacardınız? Bax, biz studiyada startupçılarla, mütəxəssislərlə söhbət edirik və o qənaiyyətə gəldik ki, yavaş-yavaş fikir mübadiləsi apara-apara startupçıların ən böyük problemlərindən biri inandırmaq bacarığının olmamasıdır. Sizdə necə oldu bəli, hər şey? Mən sizə... Və siz deyəsən, üçüncü yerə çıxmışsınız. Üçüncü yerə çıxmışsınız müsabiqədə. Bəli, Silikon Vadisində. Bəli, bəli, buyurun, buyurun, buyurun. Mən sizə biraz öz startupımız barəsində danışım. Biz bu işə başlamamışdan əvvəl uşaqlar üçün çizgi filmləri hazırlayırdıq YouTube kanalında. Daha sonra bura dəhşət çox maraq olduğu üçün artıq biz bunu daha dünyada hamıya çatdıraq fikirləşdik. Belə deyim sizə, bizim YouTube kanalımızda 150 min abunəmiz var, abunəşimiz var və 100 milyondan çox izlənməmiz var. Biz bundan sonra daha da necə bunu məşhurlaşdıra bilərik, necə hər uşağa məktəbə qədər ki təhsil mövzularını, daha doğrusu məktəbə qədər ki kurikulumu necə çatdıra bilərik, bunun üstündə işləməyə başladı. Bir də əsas elə bayaq dediyinizdə mövzuya gəlim, siz deyirsiniz ki, necə inandırmaq lazımdır. Bunun üçün yəqin ki, hamının fərqli formulaları olur bunun üçün. Mənim düsturum belə idi ki, yəni nəyi bacarıram yox, nəyə ehtiyac var? Buradan yola çıxmaq lazım idi. Mən buradan yola çıxaraq, biz baxdıq ki, xüsusilə bu şeydən, COVID-dən əvvəlki bir vaxt idi. Həmin vaxt biz bunu planlaşdıranda hamıya izah eləməyə çatdırırdıq, çalışırdıq ki, bəs uşaqlara kompüterlərdən, telefonlardan öyrətməyin başqa səbəbləri də var. Yəni, biz onları kompüter və ya telefon audiyyəçiliyi yaratmırıq onlarda. Amma uzun müddətli məktəb bağlanmaları olsa, hər hansı bir problem olsa, biz belə eləyək. Bunu araşdırırdıq. Təəssüf ki, COVID bizə kömək oldu bu mövzuda ki, artıq biz bunu çox izah edəməyə ehtiyac duymuruz. Deməli, COVID-in səndə müsbət tərəfləri də var imiş. Təəssüf ki, mən artıq heç kimə izah eləmək məcburiyyətində qalmıram ki, nəyə görə uşaqların uzaqdan təhsildə cihazlardan öyrənməyinə bu qədər ehtiyac ola bilər. Mən bildiyimə görə startupçıların ən böyük problemlərindən biri səbirsizlikləridir. Ki daha tez həyata keçirsinlər, daha tez nəticə görsünlər. Siz necə səbir, o səbir hardan tapdınız? Nə sizə stimul verdi ki, o qədər dözə bildiniz? Yəqin ki, bu biraz şəxsi şeylərdən də qaynaqlanır. Mən həmişə uşaqlarla yaxşı münasibatım olub, amma heç vaxt biz yoldaşımla evlənəndən sonra həmişə uşaqlardan qorxmuşum. Bunun səbəbini fikirləşirəm ki, həmişə bunun səbəbi nə ola bilər? Mən yəqin bunu fikirləşmişəm ki, daha doğrusu qızım dünyaya gələndən sonra, il yarım bundan əvvəl gələndən sonra başa düşdüm ki, mənim bütün qorxularım bu olub ki, mən qızıma yaxşı ata ola biləcəyəm mi? Yaxud da biz qızımızı yaxşı yetişdirə biləcəyik mi? Bu bizim üçün ən böyük sual olub. Ona görə də yəqin ki, mənim bütün hədəflərim, bütün çalışmalarım əvvəlcə yaxşı ata testi eləmək olub. Ondan sonra bu işə yarayandan sonra bütün dünyaya bu produktumuzdan çıxmaq olub. Yəni, belə deyim, bayaq verdiyiniz sualın cavabı da testdir. Yəni, analiz eləmək, yoxlamaq. Əgər bir fikir varsa, bir dəfə tutmursa, bir şey olmursa, əgər fikrin yaxşı olduğuna inanırsınızsa, əgər fikrin yaxşı olduğunu test etmişsinizsə və bu dəqiqə elə bir fikrə tələb varsa, onu
bir yerden rədd alanda ikinci yerə biraz daha inkişaf elətdirib getmək lazımdır. Və rədd alanda soruşmaq lazımdır, mən nəyə görə rədd aldım. Biz sizlə sağollaşırıq Cəmil müəllim, çox sağ olun, təşəkkür edirik. Bizim burada bir startapçımız var, Cəlal müəllim. Onun çox maraqlı bir startapı var, o barədə biz danışacaq, buyurun. Çox sağ olun, imkana görə ilk öncə imkandan istifadə edib Cənab Ali Başkomandanın və şanlı ordumuzun bizə bəxş etdiyi bu zəfər etibarilə və nəticəsilə bütün xalqımı təbrik eləmək istəyirəm. Əslində bizim layihə daha çox komersiya kənarından bir layihə idi. Yəni startap olaraq, startap biz dediyimizdə hansısa bir problemin tapıb və ona alternativ bir texnoloji, bir həl tapmaq deməkdir. Yəni startap əslində ingiliscə tərcümə etdiyim zaman başlanğıc deməkdir. Amma bu yeni bir texnologiyanın, yeni bir istiqamətin başlanğıcı deməkdir. Mən istəyərdim ki, rejissorumuz indi təqdim eləsin sizin işinizi və siz həm nümayiş eləyəsiniz, həm də danışasınız. Buyurun. Aha, zərbə. Əfsuslar olsun ki, o vaxtlar zəbt olunmuş ərazilərimizin üstündə təlim uçuşları keçirdi və taktiki uçuşlar keçirdi. Və mənim ağlıma o zamanlar yeni ortaya çıxan virtual reality, yəni sanal gerçəklik deyilən bir texnologiya üzərində işləmək gəldi. Çox qısa şəkildə bunu izah eləsək, biz virtual bir dünya yaradırıq, amma real dünyaya tam-tamına bir bağlı bir dünya. Yəni, gördüyünüz kimi burada təyyarələrin bütün fiziki xüsusiyyətləri, onların aerodinamik xüsusiyyətləri, silahların fiziki xüsusiyyətləri, bunların hamısı rəqəmsəl bir dünyaya yansıdılır və hər bu təyyarəni canlı bir insan uçurdur. Siz əslində bizim pilotlara uçuş otaqlarından ayrılmadan müştərək, Qarabağ üzərində müştərək taktiki əməliyyatlar aparmaq imkanları verir. Və indi imkan varsa, digər bir videoda mən onun necə istifadə etdiyini hətta göstərə bilərəm. Yəni, siz bir pilot kimi, əsas bir pilot üçün, hərbi pilot üçün ərazini 5 barmağı kimi tanımaqdır. Ən əsas əmrlərdən biridir. Aha, göstərdirlər, buyurun. Bax, bu hal-hazırda simulatorun içindən götürülmüş bir görüntüdür. Bu Mi-29 təyyarəsidir. Hal-hazırda bizim hava qüvvələrində, envanterində və istifadəsində olan bir təyyarədir. Bütün sistemləri gördüyünüz kimi aktiv şəkildə işləyir, silah sistemləri aktiv şəkildə işləyir və hal-hazırda Batumi şəhəri, Gürcistanın Batumi şəhərində biz qalxış eləyirik və ərazinin yüksəklikləri, ərazinin geografik şəkli birə-bir burada yansıdılıb. Yəni, Batumi ilə birə-bir bir dünya hərbi yaradılır. Mən artıq bu ərazidə təxminən bir 1000 dənə uçuş yerini yetirdiyim üçün, ərazini 5 barmağım kimi tanıdığım üçün, baxın, ərazidən başladım istifadə eləməyə. Yəni, qarşıda gələn düşmənin radarlarını mən vaxtından öncə görməmək üçün, mən ərazidən istifadə edib öz təyyarəmi ərazinin kölgələrinin arasında gizlətdim düşmənə qarşı. Və o hal-hazırda məni görmür. Baxın, bundan əlavə, bu çətin manövrları pilotun həyatını təhlükəyə atmadan da yerinə yetirmək olar. Gecə uçuşları yerinə yetirmək olar. Hava döyüşləri yerinə yetirmək olar. Hazırdakı taktikanın yoxlanma imkanları var. Bu tam bir milli sistem olacaq. Yəni, bunun istifadəsi Azərbaycan hərbi qüvvələrində gələcəkdə bir tək hava qüvvələrinin deyil, quru qoşunlarının, havada müdafiə qoşunlarının, dəniz qoşunlarının bu sistemin içində birləşdirilib müştərək hərəkət, müştərək döyüş əməliyyatlarının aparılması imkanı verəcək və Azərbaycana has olan bir sistem olacaq və Azərbaycanın apardığı təlimləri və taktiki senaryoları artıq bizdən başqa heç kim bilməyəcək. Mən startapçılara bir sual vermək istəyirəm. Sizin sözünüz var? Buyurun, buyurun. İlk öncə təşəkkürlər bizi dəvət etdiyiniz üçün. Mən həmişə demişəm, yenə deyəcəm. Bu arada Solmaz Fətullayeva, Memarlıq İnşaat Universitetinin tələbəsiyəm. Eyni zamanda bu ilki Kritis Parkın qalblərindən biriyəm. Biz arxa cəbhə olaraq həmişə ölkəmizə dəstək olmalıyıq gənclər və sizin bayaq qeyd etdiyiniz problemlərdən ən əsasın mənə görə tələbatdır, ölkənin tələbatıdır. Yəni, hər ölkənin özünə görə müəyyən bir tələbatı var. Əgər siz robotexnika ilə, o startapla gəlsəz və hansısa bir quruma və yaxud biznesmenlərə, sahibkarlara desəz ki, mənim startapım var və mən bunu inkişaf elətdirmək istəyirəm, onlar ölkə üzrə tələbata baxacaqlar sözsüz. Buna görə də biz ilk öncə bazarı araşdırmalıyıq və bazarda nəyə tələb var, ona baxmalıyıq.
Əgər sizin belə deyək, startupınız çox güclü ola bilər, amma bizim ölkəyə yararlı olmaya bilər. Aha. Bu da var. Birinci məsələ budur. İkinci məsələ isə tez ruhdan düşmələrdir insan, həmin startupçıların. Yəni, haradasa bizim o səbirsiz dediyimiz məqama gəlib çıxır. Bunu mən ümumiyyətlə çox araşdırma aparmışam. İndiki çox güclü şirkətlərin çoxu vaxtı ilə 5 il, 10 il, 15 il, yəni startupları onların bir növ məğlub olub, qalib gələ bilməyibdir. Amma bizə həmin Creative Spark çərçivəsində də bir çox sahibkar baş salmışdı ki, siz çalışın, ideyanıza güvənin. İdeyanıza güvənsəz, sizdə hər şey alınacaq. Buyurun, buyurun. Məhəmməd Kekalov, Creative Spark proqramı bu ilki beynəlxalq çempionuyam. Kekalov Adaptive Fashion startupının təsisçisiyəm və Solmaz xanımın dediyi məsələyə mən də əlavə eləmək istəyirəm, güvən məsələsinə. Mən bunu öz təcrübəmdən də görmüşəm ki, biz əngəli şəxslər üçün xüsusi adaptiv geyimlər hazırlayırıq, çünki onların geyim geyinərkən problemləri olur və mən ictimaiyyətlə bu ideyanı bölüşəndə və bəzi insanlarla danışanda insanlardan eşidirəm ki, onlar bu məsələyə bəzən dırnaq arası baxırlar. Əngəli insanlar üçün xüsusi geyim deyəndə nəyi nəzərdə tutursunuz? Mən belə bir sual verim. Araba istifadəçiləri necə şalvar geyinirlər? Çünki şalvar geyinmək əngəli olmayan insanlar üçün çox rahat bir şeydir. Amma belə biz onu hissə-hissə bölsək addımlara, məsələn, ayağı qaldırmaq lazım, ayağı itələmək lazım, adamın qolunda güc olmalıdır ki, bədənini qaldırsın. Sonra şalvarın digər, məsələn, elementləri var, beli var, kəməri var, düyməsi var və s. Və kimsə araba istifadə edirsə, bu, onlar üçün böyük bir problemdir və onların özünün artıq uyğunlaşmış bir prosesi var. Bizim hazırladığımız geyimlərsə bütün bu çəkilən əlavə vaxtdır. Gəlin belə eləyək, mən çox xahiş edirəm. Siz o paltarı götürün. Götürün o paltarı. Mən xahiş edərdim ki, o paltarla bir bura gələsiniz, zəhmət olmazsa. Elə mikrofonu da götürün, gəlin bura. Nigar xanım, bizim startapçımız gələnə qədər siz nəsə demək istəyiniz bu layihə ilə bağlı? Bizim layihə dünyada 7 ölkədə fəaliyyət göstərir və hər il həmin müsabiqədə yüzlərlə insan bütün ölkələrdən istifadə edir və mən çox fəxr edirəm ki, məhz Azərbaycandan olan ideya qalib gəldi və beynəlxalq çempion adını qazandı bizim gəncimiz və ona görə mən onu təbrik edirəm. Yəni, bizim üçün böyük qürur hissidir ki, məhz Azərbaycanın gəncinin ideyası, startup ideyası qalib gəldi. Təşəkkür edirəm, əyləşin zəhmət olmazsa və biz söhbətimizi davam edirik. Biz Qarabağla başladıq da, yəni bizim elə Qarabağla da həyatımız təbii ki, davam edəcək. Mən bilirəm ki, bugün Qarabağla bağlı, məsələn, hər bir gəncin əslində fikir verirsiniz, ideyasında bir gələcək var. Vətəndaşlarımız yaşayır bu ideyalarda, Azərbaycanımız yaşayır bu ideyalarda. Və mən bilirəm ki, Asan xidmətin də dekabr ayının 4-dən Qarabağla bağlı yeni bir layihəsi, start-upı start götürəcək. Nədir bu? Dekabr ayının 4-dən 6-sına qədər artıq elan eləmişik. Bu, həqiqətən olacaq, start-up deyil. Sadəcə, deməli, 4-dən 6-sına qədər baş tutacaq həqiqətən proqramıdır. Burada əvvəlcədən qlobal müdafiə həkatonu adı belə səsləndirilir. Burada müharibə şəraitində müəyyən fikirlərin, müəyyən həll yollarının tapılması üçün və onları layihə halına gətirilib və işlənilməsi üçün biz tərəfdən göstərilən dəstəkdir. Biz müəyyən bir problemləri səsləndiririk startaplarımız üçün, hansı ki bu prosesi artıq başlamışıq. 4 istiqamət müəyyən eləmişik, informasiya təhlükəsizliyi. Buraya bildiyiniz informasiya təhlükəsizliyi problemləri aiddir ki, onun həlli istiqamətində komandalarına təkliflər verib onu işləyə biləcəklərsə, o təkliflərlə gələcəklər. İkinci mövzumuz informasiya düzgün, deməli, rəqəmsal informasiyanın düzgün çatdırılması mövzusudur ki, burada misinformasiyanın müəyyən olunması, düzgün məlumatların toplanılması üçün həll yollarının belə deyək, axtarılıb tapılmasıdır. Üçüncü mövzumuz müdafiə texnologiyalarıdır. Bura pilotsuz uçan belə deyək, aparatların prototipləridir. Və yaxud da ki, bayaq qeyd olunan kimi elə bu belə deyək, başlıq altına düşən bir layihədir ki, mən dəvət edərdim ki, istəsəz iştirak edə bilərsiniz. Dördüncü də ki, mülki əhalinin təhlükəsizliyi üçün olan həll yollarıdır ki, bunu biz öz təcrübəmizdən də gördük ki,
Gəncə və Bərdə şəhərlərini müharibə müddətində necə deməli, ateşə tuturdular. Bu dönəmdə hər hansı bir həll yollarını təklif eləyə bilərlərsə, startapçılar və yaxud da ki, gənclərimiz onlar da qoşula bilərlər. Burada həmin hackathon müddətində həm beynəlxalq, həm yerli bu sahədə olan mütəxəssislərimiz mentor formasında dəstəklərini göstərəcəklər komandalarımıza. Və belə deyək, bir mükafat fondu da müəyyən olunub ki, birinci, ikinci, üçüncü yerlərə bu birinci yerinə qədədir ki? Qlobal olduğu üçün ABŞ dolları iladır. 10.000 dollar birinci yer nəzərdə tutulur. Deməli, 7.000 dollar ikinci yer, 5.000 dollardakı üçüncü yer üçün mükafat nəzərdə tutulub ki, ən azından fikirlərini bir, belə deyək də, MVP deyirlər, hər hansı bir məhsul səviyyəsi, ilkin məhsul səviyyəsinə qədər gətirib çatdıra bilsinlər ki, investor qarşısına çıxsın. Uğurlar, uğurlar. Mən elə, bax, burada studiyada əyləşən hər kəsə sual vermək istəyirəm. Bax, siz burada görürsünüz ki, startapçı da var və eyni zamanda startapçılara dəstək olan insanlar da var və müəyyən fərqli fikirlər hiss edirəm sizin aranızda. Məsələn, məsələn, Cəmal müəllim deyir ki, cəmiyyət tələsir. Startapçılar deyir ki, biz tələsirik. Sadəcə mənə bir məqam çox maraqlıdır ki, siz o 4 münsif heyətinin qarşısına çıxarkən daha çox nəyi hiss eləmişsiniz? Münsiflər heyətimi sizin layihələri tam anlaya bilmir. Ya siz, bax, o xanım gözəl dedi, zamanın nəbzini tuta bilmirsiniz. İkisiniz də danışarsınız. Buyurun, fərq etməz, buyurun. Belə deyə bilərəm ki, yəni orada biraz əvvəl də qeyd etdim, hər iki tərəfin özünə uyğun müəyyən problemləri var. Birinci olaraq ölkədə innovativ həllərə müəyyən qədər qorxaraq baxırıq. Yəni, bu həllərə güvənmədiyimiz üçün investorlar da bizim kimi düşünür, yəni o həllərə yatırım eləmək istəmirlər innovativ bir həllə. Bizim burada üzərimizə düşən nədir? Komandamızla və layihəmizlə ortaya qoyduğumuz nəticə ilə investora inandırmaq. Yəni, investor artıq bizim layihəmizə inanmalıdır. Sadəcə, müəyyən bir sahələr var ki, hansı ki, mənim də qeyd elədim, hardware sahəsində və yaxud da bizim kimi software, bizdə proqramdır, mobil proqram, iş sektorunda mobil proqramdır. Burada istənilən bir sahədə, məsələn, xidmət göstərən daxil olub qeyd ola bilir və öz xidmətini təqdim eləyir. Digər bir şəxs də girib onlayn şəkildə bu xidməti sifariş eləyir. Sizdə yəni, nədir sahə? Danex, iş sektorunda bir innovativ həll gətiririk. Yəni, istənilən bir şəxs girib xidmətini qeyd eləyir platformada. İstifadəsi işə girib onu sifariş edə bilər onlayn şəkildə. Yəni bura ustalar da. Bu HR kimi bir şeydir yoxsa? Tam deyə bilməzdim. Bu belə deyim, innovativ bir həldir. Yəni onlayn ödənişdə siz istənilən bir sahədə məsələn usta da ola bilər bu və yaxud da evinizdə xidmət eləmək üçün hər hansı bir şəxs də ola bilər. Daxil olub onu onlayn şəkildə sifariş edirsiniz və bu sifariş qarşı tərəfə zəng kimi çatır. Yəni zəng kimi o sifarişi görür və qəbul eləyir. Artıq sizinlə proqram üzərində birbaşa onlar arasında kontakt yaranır. Bu şəxs gəlib sizin işinizi, yəni evdə görür və siz onun ödənişini istər onlayn, istər offlayn şəkildə verə bilirsiniz, yəni belə deyək. Adım Elinaydı, yemək çatdırılma şirkəti, marketing direktoriyam və Bayraqlarım xanım və müəllim dediyi sözlərə dəstək olmaq istəyərdim. Əslində siz sual verdiniz ki, bəs startaplar da daha önəmli və daha çox problemli olan məsələlər nədir? Ən birinci bazar araşdırıb və ən birinci bazarın tələbatını lazımdır tapmaq. Yəni, hal-hazırda Azərbaycanda olan vəziyyətdən söhbət gedir COVID virusundan. Düzdür, biz startapı başlayanda aradasa təxmini bir il bundan qabaq olub, onda heç kim bilmirdi COVID-19 nə deməkdir, amma biz bir ilə yaxındır, misal üçün, bu proyekti başlamışdıq və artıq startup statusundan biz haradasa 2 həftədir çıxmışıq və təəssüf ki, deyim və yaxud sevinim, amma bizim layihə, yəni yemək çatdırılma layihəsi indi hal-hazırda çox bir aktual layihədir. Nə ilə fərqlənir? Çünki bugünlərin pandemiya dönəmində etiraf edək ki, biz öyrəşmişik restoranlara gedək və restoranlar qapalı olduğu müddətdə biz yavaş-yavaş sifariş verməyə öyrəşdik. Nə ilə fərqlənir və bu kifayət qədər çox sayda, yəni sifariş qəbul edən şirkətlər var. Sizin şirkət nə ilə fərqlənir ki, siz startapdan artıq keçdiniz, bir də müstəqil oldunuz? Ən birinci bizim böyük fərqimiz, fəxrlə onu deyirəm ki, biz milli brendik. Aha. Yəni hal-hazırda bu tendensiya, yəni Avropada da çoxdan da yetişib, Amerikada, Rusiyada və başqa ölkələrdə və bizə hardasa bir ildir yəni cəmiyyət gəlib. Və bir il ərzində, belə deyim də, başqa şirkətlər var idi, iştirak edirdi bu layihədə, amma onlar milli brend deyirlər. Amma biz özümüzü biz ən birinci məqsədimiz odur ki, yəni tək müəllim bayaq dediyi kimi
Azərbaycan bazarında yox, həm başqa ölkələrdə fəaliyyət göstərir və bizim bayrağı daha çox, daha yaxşı tanısınlar. Torpaqlarımız geri alındı. Yavaş-yavaş inşallah cənab prezident də vurğuladı ki, ilk növbədə infrastruktur orada düzəldiləcək, təmizlənmə işləri aparılacaq, infrastruktur düzəldiləcək. Sizin nəysə bir artıq yeni ideyalarınız var mı bununla bağlı? Təbii ki, bayaq dediyim kimi, bizim əsas məqsədimiz yəni Bakın bazarında dayanmayaq. Biz bunu inkişaf eləyək. Azərbaycan başqa şəhərlərinə də keçək. Təbii ki, o zamana qədər, yəni yəqin ki, Ağdamda da infrastruktur və s. inkişaf eləyər, orada cəmaatla, millətlə dolar və orada da artıq bu layihəni, belə deyim, inkişaf elətdirmək olar. Bir yəni, sözlə, fərqliliyinizi digər çatdırılma şirkətləri ilə sizi fərqləndirən bir söz, fərz edək ki, siz, mən biznes sektorun nümayəndəsiyəm və siz gəlmişsiniz mənim yanıma. Bir sözlə, nə ilə fərqlənirsiniz? Milli. Gözəl. Və siz, Canlı Məlim, nəsə demək istəyirdiniz? Buyurun. Mən fərqli fikirlər səsləndi və fərqli fikirlər ortalığa çıxdı. Amma biraz ümumiləşdirib bir neçə komponenti bölüb qısa formada izah etmək Buyurun. İstəyirəm. Şərh vermək istəyirəm. Birincisi, bu startup dediyimiz şey əslində biznesdir. Yəni, işin içində pul var. Yəni, bütün emosional tərəfləri qoyuruq bir kənara və rasional düşünməyə başlayırıq. Yəni, riyazi düşünməyə başlayırıq. Investorun sizə güvənib güvənməməsi və yaxud da investor sizə qara qaşınıza, gözünüzə görə investisiya etmir. İngilislərin value deyə bir sözü var və buna dəyər. Biz dəyər verir, dəyər kimi deyirik və startupların çox istifadə etdiyi bir dənə canvas modeli var, value proposition canvas, yəni dəyər təklifi canvası var ki, orada ağrılar və qazançlar məsələsi var. Sizin qatdığınız dəyər nə qədərdir? Investor o vaxt sizə investisiya eləyir və o vaxt sizə inanır ki, siz bazarın həcmini bilirsiniz, rəqəmsal həcmini, riyazi həcmini bilirsiniz. Yəni, tutalım, Azərbaycanda 10 milyon əhali varsa, onun neçə faizi sizin donlu smartfon istifadə eləyir, sizin istifadənin platformanın əhatə dairəsindədir və s. Və onun neçə faizi sizin bazarınızdır, sizin biznesin bazarıdır və sizin də layihəniz 100% götürüləndə onun müəyyən faizi investora çatırsa, investor orada düşündüyü tək şey o deyil ki, siz yaraşıqlısınız və yaxud da gözəlsiniz, gözəl geyiminiz var. Yox, onun tək düşündüyü şey odur ki, mən 5% onun layihəsinin 5%-ni alıb, tutalım, 50 min manat investisiya eləyirəmsə, qarşılığında mən o 50 mini neçə il sonra geri ala biləcəm. Bu bir məsələ. İkinci bir məsələ ondan ibarətdir ki, niyə sualı məsələsidir. Bayaqdan 3 startupçıla biz danışdıq. Dünyadakı şirkətlər nə etdiyini bilir, bir çox şirkətlər necə etdiyini bilir, amma çox az şirkətlər niyə etdiyini bilir, niyə məsələsi var. Bayaqdan məsələn danışdıq, Cəlal bəy danışdı niyəsini. Çünki artıq mən bir investor olsam əgər, Cəlal bəy mənim qarşıma belə bir layihə çıxardırsa, mən artıq burada Cəlal bəyin şəxsi, belə deyim də, bacarıqlarını göz önündə tuturam. Çünki bu insan uzun müddət bu fəaliyyətlə məşğul olur və bu məsələnin ən azından nə etdiyini bilir və niyə etdiyini bilir. Niyə? Niyəsini bilir. Cəmil bəy bizim Baramanın proaksiyalarasiya proqramının məzunu olub. O həmçinin dedi ki, mən atayam və bir valideyn olaraq yanaşıram məsələyə. Ona görə startupını da belə aparıram. Digər yoldaşlardan danışdılar ki, öz yaxınlarında. Yəni, niyə məsələsi var? Sizin hekayəniz, verdiyiniz, qatdığınız dəyər, həm maddi dəyər məsələsi var, həm də ümumi qazanıqda bir şkala kimi düşünsək, siz hər zaman mənfi birdəsiniz. Siz birinci o mənfi bir peyindir. Mənfi bir peyindir, ağrılardır. Ağrıdır. Siz ağrı kəsici olmalısınız, məsələn, sıfırlaşdırmalısınız. Amma sıfırdan heç kim sizi qəbul eləmir. Siz bir də müsbət bir qalxmalısınız. Müsbət tərəfə qalxmalısınız. Bu da əlavə qazanç deməkdir. Artıq bugünkü gündə siz bu komponentləri birləşdirməklə və rasional yanaşmana irəli getmək mümkündür. Bazar məsələsi də həmçinin yoldaşlar və yaxud çox düzgün qeyd elədi. Qlobal düşünmə məsələsi var ki, o niyyət etdim qlobal düşünməyə, qlobala çıxmağa. Məncə də tək startupda deyil, hər bir sahədə bizdə ümumiyyətlə qlobal düşünmək lazımdır. Siz nəsə demək istəyirdiniz? Qısaca, çünki sonda mən hər kəsə bir sual verəcəm. Əslində, bu auditoriyada danışan hər insan, hamısı bir dənə problemdən danışır hal-hazırda Azərbaycanda. Yəni, startupla məşğul olan insanların bu startup, yəni bu işi necə aparılacaq haqqında heç bir təhsili yoxdur, anlayışı yoxdur. Hal-hazırda Cəmal bəy vurguladığı bütün nöqtələr, bunlar təcrübədir. Təcrübə üzərindən
ya təcrübə üzərindən yığılan bir... Yəni, nəzəriyə yoxdur. Nəzəriyə yoxdur. Yəni, bu insanları bir yerə cəmləyib. Baxın, bunun yolu budur. Initial setuplar bundur. Nə bilim, value evaluationlar bunlardır. Yəni, bu startup burada yaranmadığı üçün, xaricdə yarandığı üçün oranın qanunları və oranın oyun qaydalarını biz Azərbaycanla gətirib bir su milliləşdirməliyik. Siz özünüzə hardasa məsələn, siz özünüzə hardasa trenerdə, yəni bir öyrədən koç deyək də, deyə bilərsinizmi? Əslində, yəni bugün siz əminliklə deyə bilərsinizmi ki, onlarla startapçı yetişdirmişsiniz və sizin startapçılar Azərbaycanlı startapçılar. Azərbaycanlı startapçılar beynəlxalq məsələn, müsabiqələrdə mi yer tutublar, beynəlxalq layihələrdə yer tutublar? Deyə bilərsinizmi onu? Siz deyə bilərsinizmi? Hələ bir təcrübəmiz var. Yəni, mənim şəxsən bir təcrübəmiz var. Bizim iki dənə buna əlavə olaraq komersiya layihələrimiz. Biri hal-hazırda Safiyada sunun təcrübəsini idarə edir Safiyada. Azərbaycan startapıdır. Sıfırdan Azərbaycanda yaranıb və hal-hazırda Safiyada işləyir. Digər layihəmiz World ITU Telekom 2018-ci ildə birinci yerə çıxmışdı, finala çıxmışdı. Yəni, bizim xalqımızın çox böyük bir potensialı var əslində. Çox böyük bir potensialı var. Çünki biz həməşə bu ingilislərin out of the box deyirlər. Yəni, qutudan kənara fikirləşir. Yəni, alternativ fikirləri gətirmək deyəndə Azərbaycanlılar gəlir ağlımıza. Bunu da biz son müharibə ilə də görə bilərik. Yəni, bizi bir cür gözləyirdilər. Biz başqa cür gəldik. Buyurun, Nigar xanım, siz. Bilirsiniz, siz çox yaxşı qeyd etdiniz milli. Biz indi hamımız çox patriotik. Ona görə ki, müharibəni qalibinə başa çatdırdıq. Və siz qeyd etdiniz bu kulinariyayla bağlı və sizin sualınız oldu ki, bəs Qarabağda biz neyiniyik? Keçən həftə Mədəniyyət Nazirliyi elan etdi ki, gələn il Şuşada, yayda, 2021-ci ilin yayında Qarabağ kulinariyası festivalı olacaq. Və məsələn, sizin şirkət çox müvəffəqiyyətlə həyata, yəni startapdan keçib artıq şirkət olan. Əgər siz potensial investorlara yaxınlaşsanız və desəz ki, mən məhz milli brendimizi Qarabağda, yəni orada təmsil edəcəm, mən əminəm ki, bütün investorlar, yəni biz bir patriotik millət olar, milli gürur hissi ilə. Yəni, siz məncə müvəffəqiyyətlə investorları da cəlb eləyə bilərsiniz. Yəni, biz burada danışırıq business investment, biznesin inkişafına. Yəni, mən məsələn, desəm ki, mən potensial investoram, mənim üçün bir Azərbaycanlı olaraq, mənim üçün vacibdir ki, Azərbaycan brendi, Made in Azərbaycan, nəinki Azərbaycanda, Əslində deyil. Yəni, rasionallığı nəzərə alsaq, yəni pul deyilən, biznes deyilən yerdə rasionallıq yoxdursa, orada qazanc yoxdur. Riyaziyyat yoxdursa? Riyaziyyat yoxdursa, orada qazanc yoxdur. Və milli sözü bizim öz qəlbimizi oxşayır sadəcə. Ondan başlayaq. Hərbi proyektlər biraz fərqlidir. Onları biraz kənara qoymaq istəyirəm mən. Amma ümumi olaraq konkurent bir məhsul çıxmalıdır ki, siz ondan sonra deyə bilərsiniz ki, bəli, bu məhsul konkurent bir məhsuldur və bunu əlavə olaraq Azərbaycanda millini, əslində, çox qısa olaraq demək istəyirəm, əslində millini məsələ burasındadır ki, vətənpərvər olmağımız və patriot olmağımız çox gözəldir. Amma bunu biz yenə də dəyər müstəvisinə çıxarmalıyıq ki, biz vətənpərvər olaraq bu topluma hansı dəyəri qatırıq? Mən hər zaman startapçılarla danışanda bu fikri deyirəm ki, ixracat məsələsi var. İxracat. Siz bir var həmin məhsulu və ya həmin servisi bir Azərbaycanlıya satırsınız, 1 manat alırsınız. Amma bir Amerikalıya satanda 1 dollar alırsınız, yəni 1.7 manat alırsınız. Və ölkəyə gəlir. Bu ölkəyə gəlir. Ölkəyə, ona görə də Azərbaycan istehsal etməlidir, ixracat etməlidir ki, xaricə satmalıdır, ermənilər də satmalıyıq, onların pulunu almalıyıq. Yəni, məsələ burasında, bu rəsmi mənada belədir. Biz pulunu alırıq onun, qarşılığında xidmət satırıq ona. Başımız işlədiyi üçün xidmət satırıq, qarşılığında pulunu alırıq və bizim ölkə zənginləşir, biz isə onların pulunu alırıq. Nəticə budur. Tamam, əm, siz nə düşünün? Razısınız mı bu fikirlərinə? Ümumilikdə razıyam. Sadəcə, səhərdən eşidirəm, bir hissə tələsir, startaplar və yaxud da cəmiyyət tələsir. Bu, ümumi bir prosesdir. Yəni,
Burada fikirləşmək lazımdır ki, Azərbaycanda startaplar inkişaf eləmir, investisiya alır və s. bilaxır. Bu arxada fonda gedən bir prosesdir. Startaplarımız var ki, biz belə deyə, qurum olaraq dəstək göstəririk və nəticələrini də görürük ki, 3 milyon, 4 milyona yaxın vəsaitlər investisiya qaldırılır və milyonlarla qiymətləndirilən şirkətlər var ki, bugün digər ölkələrdə də fəaliyyət göstərirlər. Sadəcə burada məsələ bunun nə qədər kütləvi olub-olmamağı məsələsidir ki, onun kütləvi olub-olmamağı məsələsi də ki, yenə də qayıdırıq insanların bu mədəniyyətindən. Çünki startup burada innovasiya nədir? Müəyyən bir şeyə əlavə bir belə də yenilik gətirməklə onu dəyişməkdir. Bu yeni bir mədəniyyət gətirməkdir və bu mədəniyyəti öyrəşmək bir vaxt alır. Həqiqətən düşünürəm ki, zamanla maşallah startup çox inkişaf eləyəcək. Mən auditoriyada söz demək. Buyurun xanım. Çox sağ olun. Mənim adım Səfə Məhəmmədpurdur. Mən də öz növbəmdən British Council-da təşəkkür eləmək istəyirəm. Geçən il 2019-cu ildə mən həm ölkə şampiyonu, həm social impact kateqoriyanın qazanan qalibi olmuşdum. Prosesi burada, sadəcə ki, burada ki, hər kəs danışır, amma yəni social impact, təbiətə necə qorunmaq falan. Yəni, mən geçən həftə hətta bir Brizilya... Yəni, sosial sahədə yatırım və bazar. Bəli, bəli, sosial və təbiəti qorunmaq sahəsində. Ki, hətta deyə bilərəm, ən bazarda ən az çalışa biləcək bir sahədir. Çünki siz müştəriyə çox çətin ikna eləyə bilərsiniz ki, bəli, siz gəlin, biraz da bunun üstündə pul qoyun, amma ki, təbiəti qoruya bilərik. Mənim layihəmdə də eyni şey. Yəni, mən bir müştəri deyə bilmirəm ki, bu əgər suyu daha az istifadə eləyə bilən bir cihazdır, bunu alın və daha pul xərcləyin. Və yəni bu ki, biz deyək ki, birinci bazarı araşdıraq və sonra yaxşı, necə inandırırsınız o zaman? Çünki dediyiniz kimi sosial sahə çətindir. Bu yəni bu bir şeydir ki, biz deyə bilərik ki, siz əgər təbiəti qorumaq çox lazımlı bir şeydir və biz bunu eləməliyik. Başa düşsün, yəni bunu danışıb və ikna eləməliyik ki, təbiəti gəlin qoruyaq, biraz daha xərcləyək. Amma gəlin təbiəti qoruyaq. Başa düşsünüz, elə bir ki, öz qurğumuza gətirək ki, gəlin bir qrup olaq və təbiəti qoruyaq, biraz daha xərcləyək, önəmli deyil. Mən sanıram, 4-cü sənaye inqilabı dövründə ekologiyanın qorunması xüsusi əhəmiyyət daşıyır. Bəli, çünki yəni siz oraya kursdan yanaşırsınız. Bir yerə gəlib də ki, yəni bir çox belə qətiyyətən onu qorumaq lazımdır bizə ki, yəni bizim cihaz budur ki, binaların bünövrəsində yığılmış yağış suyu yenidən texniki su olaraq istifadə eləyib və binanın əhalisinə qaytarmaqdır. Bu cihaz bu işi görür. Hər kəsə salamlar. İlk öncə təşəkkür edirəm ki, verilişə çağırdınız. Mən Zaman Kərimov, Xəzər Universitetinin 4-cü kurs tələbəsiyəm. Kompüter elmləri üzrə ixtisas alıram. Və mən də British Council tərəfindən keçirdiyi yarış Creative Spark Big Idea Challenge 2020-də rəqəmsal texnologiya kateqoriya üzrə birinci yerə çıxdım. Və bizim ideyamız Milman-dir. Yəni ki, o bir rəqəmsal proqramdır, softverlə bağlıdır. Bizim idəmiz onunla bağlıdır ki, biz məsəl üçün bir proqram var və restorana və ya kafeyə getməmişdən əvvəl öz masanı sifariş edirsən və istədiyin yeməyini sifariş edirsən proqramdan və restorana çatarkən, vaxt itirmədən, vaxta qənaət edərkən öz yeməyini restorana girən kimi qəbul edirsən. Biz yeməyi sevən bir millət olduğumuza görə düşünürəm ki, sizin layihə kifayət qədər böyük maraq olar. Bəli, bəli. İnanırıq ki, biz daha təkcə Azərbaycan bazarına yox və ümumi international bazara çıxa bilərik. Beynəlxalq bazara çıxacaqsınız. Sonda hər kəs, çünki hər kəs danışdı, düşünürəm ki, hər bir startapçı öz fikrini bildirdi. Hər birinizə təşəkkür edirəm, sizə təşəkkür edirəm. Şəxsən mənim üçün bu proqram kifayət qədər yeniliklərlə zəngin oldu. Ümumiyyətlə, yenilik insan beyninin ixtirasıdır və kəşfidir. Dünya hələ də insan beyninin necə işlədiyini öyrənməyə çalışdığı bax bu dönəmdə insan beyni dünyanı təəccübləndirməkdə davam eləyir yeniliklərlə, ixtiralarla. Və startapçı, mən sizi dinləyəndə bu qənaətə gəldim ki, startapçı sadəcə yenilikçi deyil, startapçı dünyanın gedişatını dəyişməyi bacaran insandır. Və mən arzu edirəm ki, biz azərbaycanlılar olaraq Azərbaycan brendi olaraq dünyanın gedişatını dəyişməyi bacaraq. Gənc səndən bugünlük bu qədər. Gələn verilişdə görüşmək ümidi ilə sağ olun.